Malatiyada zəlzələdə həyatını itirən Şahın Vəliyevin anası yaşadığı dəhşətləri danışdı. sfera.az xəbər verir ki, Türkiyənin Malatiya şəhərində baş verən zəlzələ zamanı ölüm xəbəri yayıldı. Şahın Vəliyevin ailəsi baş verənlərə hələ də inana bilmir. Acı xəbər Şahının yaxınlarını tamamilə zarsıdıb desək yanılmış olmarıq. Xəbəri eşidən hər kəs 21 yaşlı tələbənin böyüdüyü evə gəlib, təəssüf ki, ümid dolu baxışları indi göz yaşları əvəz edir. Şahinin anası Esmirə Hüseynova deyir ki, oğlunun ölüm xəbərini ilk dəfə sosial şəbəkədən eşidib. Daha sonra Türkiyədə olan qardaşı təsdiqləyib. Bakıdaydım, ilk xəbəri sosial şəbəkədən eşitdim. Sonra Malatiyada olan qardaşımı yığdım. "Qardaşım cənazəsini göstərədi, dedi, gətirib gəlirəm. Balam vəfasız oldu, məni qoyub getdi. Söz vermişdi, məni həyatda tək qoymayacaq." Şahin Əliyev evin tək oğlu olub. Özündən sonra kiçik bacısı qalıb. Hadisə zamanı tələbələr qaçmağa çalışsalar da mümkün olmayıb. Qaçmaq istəyiblər, alınmayıb. Biri piləkəndə yıxılıb, biri də həlzdə. Mənim balam dəhlizdə yıxılıb. Xilasecrlər deyiblər, kimi hardan tapılıblar? Çıxa bilməyib balam. Bina üstünə yıxılıb. 21 yaşlı Şahin Vəliyev Malatiya şəhərində İnönü Universitetində İdman ustallığı ixtisasında 4 il oxuyub. Malatiya şəhərində Zəfər məhəlləsi Məhəmməd Buyuruq prospekti Hakimbəy apartmanı ünvanında yaşayıb.